Martın 5-də Yeni Azərbaycan Partiyasının icra katibliyində Azərbaycan Respublikası Dövlət Miqrasiya Xidmətinin rəisi Vüsal Hüseynov mətbuat konfransı keçirib. Mətbuat konfransında Dövlət Miqrasiya Xidmətinin rəisi Vüsal Hüseynov 2019-cu ildə və bu ilin 2 ayında miqrasiya sahəsində görülən işlər, əldə olunan nəticələr barədə ətraflı məlumat verib. Vüsal Hüseynov bildirib ki, ölkə rəhbərliyi tərəfindən Dövlət Miqrasiya Xidmətinin qarşısına qoyulan tapşırıqlar ötən ildə uğurla yerinə yetirilib. Onun sözlərinə görə şəffaflığın və vətəndaş məmnunluğunun artırılması, qanunvericiliyin təkmilləşdirilməsi, daha da sadələşdirilməsi, əcnəbilərin öz hüquqlarından səmərəli istifadəsinə şərait yaradılması, ölkədə miqrasiya proseslərinin idarə edilməsində, innovasiyaların tətbiqi istiqamətində mühüm tədbirlər həyata keçirilib, yeni sosial layihələr reallaşdırılıb. Xidmət rəisi deyib ki, 2019-cu il Dövlət Miqrasiya Xidmətinin fəaliyyətində ilk dəfə olaraq sosial layihələrin icrası da prioritet olub. Miqrasiya məktəbi, informasiya texnologiyaları məktəbi, miqrasiya könüllüləri ictimai birliyi və gənclik inkişaf formu gənclərin miqrasiya sahəsində yeni bilik və təcrübə qazanmalarına töhfə verib. Diqqətə çatdırılıb ki, 2019-cu ildən fasiləsiz iş rejiminə keçən çağrı mərkəzi həftənin hər günü 24 saat ərzində vətəndaşların zənglərini qəbul edir. Bu müddət ərzində zənglərin sayı 110.268 olub. Xidmət səviyyəsinin yüksəldilməsi istiqamətində görülən işlərin nəticəsi olaraq, asan xidmət indeksini təşkil edən meyarlar üzrə qiymətləndirmənin yekunlarına görə Dövlət Miqrasiya Xidməti son 2 ildə ən yüksək nəticə göstərib və ilk sırada yer alıb. Nigar Abbasova, Yeganə Əliyeva, Araz Vəlili, İki Sahil TV.